Bunlar Ukrayna ordusu fevral ayının 23'ünde böyle geçen gün Ukrayna hücum edenler Rusya ordusunun takriben 220 bin hazırlık görmüş orada dövüşçüsü var idi. Bugün onlardan demiyorlar ki o dövürde dövüşe girenlerden bugün içimi kalanların sayı 10 binden çok olacağını düşünmüyorum. Yerde kalan 200 bine yakın şahsi heye ya ölüp ya ağır yaralı dövüşe kayıtmayıp veyahut da yüngül yaralanıp veya diğer formada dövüşten yayınmaya malum. Yerde indi vuruşan ordu bayağı kaydettiğim gibi Hapsana'dan gelenler, Wagnerçilerle beraber onlardı. Bir de ehtiyattan çağrılmışlar ve geçmişten kalmış az sayıda dövüşçülerdi ki ehtiyattan çağrılmışlar ve yerde dövüş yapıldı. Təxmini sayı nə qədərdir? Bax, döyüşən ordunun Rusiyadan. Herhalde onlar 130 mine kadar inmiştir, azalmıştılar. Bu seferberlikten sonra bu 200 bin civarında olacağını tahmin etmiyorlar. Olar. Amma Dəqiq Ukrayna məlumat. ordusu iki dəfə artıqdır döyüşən ordu. Ukrayna'da ise döyüşe cəlb etmə imkanı 1 milyon Hazırda şəxsi döyüşən ordu. döyüş, şey, yok, 1 milyon şəxsi heyəti döyüşe cəlb etmək hazır döyüşçüsü var 1 milyon. Bunlardan təqribən hər halda 600 bin, 500 bindən çoxu hər halda qaynar döyüşdə orada yazı Belarus istiqamətində var digər. Sumuda böyük qüvvə dayanır, Belarusda böyük qüvvə dayanır, Çerniqovda böyük. Yəni hardan təhlükələri varsa orada da böyük qoşun saxlanılır Ukrayna tərəfindən. Amma birbaşa döyüşlərdə iştirak edənlərin sayı yəqin ki 400 bindən az deyildir. Yəni ben bunu yəni qaynar nöqtələrdə olan döyüşçülərin sayı 300 bin, 400 bin arası ola bilər. Ama Ukrayna ordusunun yani Rusya cephesi büyük tarafı. Sumu var, Çernigov var, Belarus böyle sərhədlər var. Bunlar hamısı da ordu saxlanır. Çünkü təhlükənin her zaman Kharkov istiqamətindəki əraziler müdafiə olunmalı. Orada qoşun saxlanılır. Bunların hamısını bir yerden hesab edirəm ki, Ukrayna ordusu indiki keyfiyyət və baxımına Rusya ordusundan yüksəkdir. Ümumiyyətlə, səfərbərliklə cəlb olanlar isə bunlar sosial medyada çox kifayət qədər bu barədə məlumat var. Onların hazırlık keçmədən bəzən 2 günə, bəzən 1 həftəyə döyüşə göndərilmələri, döyüşə göndərildikdən sonra döyüş bölgəsində onların silahlandırılmaması, ərzaq təminatının zəif olması, yaşayış yerlərinin mümkünsüzlüyü olması, bunlar hamısı sosial medyada var və hesab edirəm ki, bu həqiqətlər hələ az bir qismi mətbuata çıxıb, daha böyük acınası vəziyyət var. Hərbi texnikanın vəziyyəti isə acınacaqlıdır, çünki Ukraynadan fərqli olaraq Ukrayna ordusu müasir, daha müasir silahlanır. Artık NATO silahlarla silahlanır. Texnoloji cəhətdən daha üstün silahlanan gücləndirilir. Rusya ordusu isə əvvəlcə döyüşlərə T-80'lərə, T-72'lərlə girirsə artık döyüşlərə T-60'larla girir. Hətta vəziyyət o yerə çatıb ki, Belarusiyanın ehtiyatında olan hərbi texnika artık Rusya ordusuna təhvil verilir. Çoxlu sayda hərbi texnika, tank, döyüş maşını və digər hərbi texnikalar Rus ordusuna təhvil verilir. Yəni bağışlanılıb deyilir. Ya satılıb, ya bağışlanılıb. Vəziyyət belədir. Yəni Rusya ordusu hərbi texniki cəhətdən zəifləməyə, şəxsi heyətinin döyüş qabiliyyəti zəifləməyə, Ukrayna ordusu isə hərbi texniki və texnoloji cəhətdən güclənməyə və döyüş qabiliyyəti olan şəxsi heyətin sayı çoxalmağa başlayır.